Mən ismim Sabırcan, mən target xüsusi məktəb oxucusuyam. Mən bir 6 ay aldan geldim, 0 dərəcə biləm. Hazırda ustozlarım tufayli imtihanlarını muvaffaqiyyətli dərəcədə tapşırışa muvaffaq oldum. Hazırda Cambridge International University tələbəsi oldum. Biz təkəmi treninglər tufayli mən özümə gələcəkdə katta-katta məqsədlər qoydum. Mən ismim Toshpolat Fundxoja. Hozirda Target xususiy maktabini bitiruvchiman. Men bu Target xususiy maktabiga kelganimga 1 yil bo'ldi. Bunker guruhlar mavjud bo'ldi men kelganimdan keyin. Bunker guruh menga juda katta foyda keltirdi. Fanlarni juda ham zo'r o'zlashtirishimga va bu guruhdan chiqib men Akfa universitetiga hujjat topshirdim. Hozirda Akfa universiteti talabasiman. Men Abduqani O'tkurov, bundan 8 oy oldin Target xüsusi məktəbiyə gəldim və bu yerdə həm fərlərini mükəmməl orqanda və hazırda ALT sertifikatiyə egə böldüm. Həm imtihallardan ötdüm və hazırda Westminster University tələbəsi mən. Mən Məcid Xoca Abduqadır, Target xüsusi məktəbi xoçdum. Mən məqsəd notur qoyandım ki, bir axı gələ məqsəd qoyuşu orqandım ki, ALT sertifikatını aldım və Amerikanın Webster Üniversitədə tələbə böldüm. Bu yerdə mən ülkələrimə, ustengdoşlarımə, yaqınlarımə tavsiye etəmən bu yerdə. Atmosfera juda ham yuqori va ta'lim olish uchun zo'r joy. Target xususiy maktabining xodimlari, jamoasi va hammaga o'z minnatdorchiligimni bildiraman. Bu natijalarga erishishim uchun yaqindan yordam bergan Target xususiy maktabiga va ustozim Zokir akaga o'z rahmatlarimni aytib qolaman. Target xususiy maktabi va o'qituvchilariga o'z minnatdorchiligimni bildiraman. Target xususiy maktabiga o'z minnatdorchiligimni bildirib qolaman.